9-cu mədənin 51 sakini, yaşayan adamam. Mən evdə olmayan vaxtı bax qıfıl belə üstündə olub. Aha. Gördüyünüz kimi. Gəl bu zaborba beləcə ağladım. Dazı mən biraz özümü düzəltmişəm. Ha burdan da, burdan da giriblər bura. Həbər. Girəndən sonra da, bilmirəm indi 3 dənə deyir niyib olub. Hamısının da içi dolu adam olub. Buradan da girəndən sonra da giriblər bura. Gördüyün babam, kifirlər görürsünüz də evin üstü. Evin üstünü təmiz dağıdandan sonra, bak görürsən də, bak qırıblar hamısını, qırıb. Qırandan sonra, buranı qutarandan sonra indi bilmirəm neçə nəfər olub, nə tər olub. Orada, oranı da mən açıq qoymuşam. Bu evin arxası həmişə olub. Buranı niyə sökür? Mən maraqlı. Biləkən də deyə, bak buradan girib götürüblər. Arxadan girib götürüblər, arxaya qoymuşam biləkən də. Buradan götürüb, elə bir yedib onu çurdandan sonra da, bak bu qapında bu vəziyyətdə qap bağlamışam. Aynen. Gəlinin iki dənə üzüyünü. Qapını belə bağladığım vəziyyətdə, buranı belə açıblar. Buradan da giriblər bunu bura içəriyə. Gördüyünüz kimi. Bu qapı da belə bu vəziyyətdə belə olub. Elə bir şey bağlamamışam. Ayan bunu sokarın işçiləri edir. Bəli. Buranı da açıb giriblər, beləcə içəri. İçəri də giriblər, bu qapı da belə açıq qalıb, o qapı da açıq qalıb. Girib buranı da belə cənəbat darmadağın elifdə çıxıb gediblər, gördüyünüz kimi. Orada mənim qızılım da olub, pulum da olub. Hamısını da bax buradan da girib də götürürlər. İndi düzdür. Mən gəldim biraz bura əl gəzdirdim. Şey eləməyim. Amma çox səhvlik elədim. Çünki həmin vaxtda polisə zəng elədim. Polis gələndən sonra mənim xəbərim olmayıb. Buradan nə qədər pul gedib, nə qədər də qızıl gedib. İndi sizdən də gəlindim. Artıq dərəcə xahiş edirəm. İndi nə qədər olmasa bizim dövlət. Pulu hardan götürüblər məsələn? Pulu kaşlokdan götürüblər. Kaşlok göstərin də o. Götürün. Yəni bu kaşlokdan götürüblər. Gördüyünüz kimi. Nə qədər pul olub bu kaşlokun içində? Təxmini dəqiqliyinlə bilmirəm. 100-150 manat pul olub. Bir də qızıllar olub. Qızılları hardan götürüblər? Necə götürüblər? Qızılları da bax onun içindən götürüblər. İçindən seçiblər. Aha. Burada çünki prosto titan üzüklərdir. Bunun içindən də götürüb, beləcəni də qoyublar, bunu da belə. Üstünə qoyub da çıxıb gediblər. Qapı da ki, bu vəziyyətdə olub. Bunları kim eləyib indi? İndi Sokaran işçiləri olub. Gəlib evimizi uçurdan vaxtı, həmən hadisədə həmən vaxtı olub. 150 manat pul yox olub. 150 manat, bir də qızıl zinət əşyalar. Nə qədəli təxminən qızıl zinət? Təxmini valla bilmirəm onu. Qızılın atan. 3000-ə kimi xərcimiz olub. Qızılla pulman bir yerdə. 3000-lik şey olub. Dəyəri ziyanlı olub bizə, bəli. İndi hara şikayət eləmişsiniz bununla? İndi şikayəti polis bölməsinə eləmişsiniz. Hansı polis bölməsi? Sabunçu. Sabunçu rayonu 12-ci bölməyə. Başqa hansı? Başqa da ki, indi prokurorluğa yazmışam. Bugün yazmışsınız? Yox, elə həmən o hadisə olan gün. Nə vaxt başlayır? 3 gün olar. 3 gün bundan. 3 gündür mən çağırıram bütün kanalları. Heç kəs gəlmir. Hansı kanallara müraciət eləmişsiniz? Xəzər kanalına müraciət eləmişəm, Spes kanalına müraciət eləmişəm, hamısını eləmişəm. O da deyir, sənət deyir, gətirin ki, mən də gəlim çəkilişimi aparım. Gəl poçta sənət ver ki, həqiqətən də bu hadisə olub. Mən də ki, indi öz aramızdır. Bu boyda mənim ziyanım deyib. Gələn olmayan sonra bu öz millətimiz deyilmi? Bir nəfər sonra gəlsin, baxsın, görsün ki, bu belədir ya belə deyil. Mən indi evdə olmamışam. Mən inanırsam bu xəbəri eşidəndən sonra maşına oturub çıxıb gəlmişəm. Gəlib görürəm ki, zabor ağınıyıb gedib, çərinin şifirləri pis üçün. Hələ mən orada əl gəzdirmişəm şifirlərə ki, qoy yerinə dağınıq olmasın. İndi evə gələn var, gedən var, ona görə şey eləmirəm. Bunu sabunçu rayonu Sokarın işçiləri eləyib. Bəli, sabunçu rayonu. Başqa Sokarla bir yerdə kim yaşayır? Yox. Bu mədən arasına baxanlardır. Başa düşün. İndi hansı orqanla kimlərə müraciət eləmək istəyirsiniz? İndi mən hamısını istəyirəm. Bu bizim kanal vasitəsilə hansı orqanlara müraciət eləmək istəyirsiniz? Bütün prokurorluqdur, məhkəmədir, hara lazımdır, orada şikayətimi bildirəcəm. Müraciətiniz nədir? Müraciətim odur ki, qərəbəlik eləyirlər. Deyirlər ki, mənəm. Heç kəs bizə heç nə deyilənməz. Nə də burada nə tikinti olmaz, nə şifir vurmaq olmaz, nə şiqatır vurmaq olmaz. İndi bəy yaxşı, biz hansı dövlətdə yaşayırıq? Kim deyir bunu Sokaran? Sokaran işçiləri deyir. Hələ burada gəlib qonşularıma da xətər deyə yetirəm. Bunlar bəlkə də üçüncü səfərdir gəlirlər bunlar.
Gəl, deyək ki, 1000 manat pul ver, tik. Və yaxşı, 1000 manat sən pul alıb tikdirənsənsə, elə hamının evini uçur da. İndi harada görürsən ki, kasıb adam var, harada pulsuz adam var, gəl ondan mı yapışasan? Get varlılardan al, varlıların heç birindən pul almırlar. Ancaq kasıbın belini qırıb da qoyurlar ora. Bununla düz 40 dənə, 50 dənə mənim şifrim qırılır. Mən də indi öz aramızda anam pensiya alır. Pensiyadan pulundan çıxışdırıb, simenti də, qumu da, şifri də almışıq ki, biz onca bir damcı yaşayış yeri kimi, bir, nə qədər olmasa indi anamla qalasa deyiləm ki, mən də indi ailə qurmalıyam. Mən də istəyirəm ki, evdə yaşayam. Ona görə tikmişəm ki, biz onca qoy dolanaq, pis vəziyyətdə olmayaq. Onda başa düşən yoxdur. Mən evdə olmayan vaxtda bunların özləri görür. Bu da mənim anamdır. İndi özü də qoydum. Birinci dəfə bax o şifirləri üstünə köhnəyən şifir idi. Hamısını qırdı, tökdü, yap qoydum divara. Da zaborun qıraqlarına tökmüşəm. Sonradan təzədən təzə şifir vurmuş. O deyir göçürəm. Ay irmənisiniz, bir adam belə hərəkət eləməz. Xərzim çıxıb mən bu şifiri. Mən kasıb adamam, xəstəyəm. Başına dönüm. Mənə kömək et. Mən də yayım. Ünsüz sokarın işçilərini gördünüz bura gələn? Mən görməmişəm. Bax, qonşular xahiş eləyib ki, sökmə, demə. Aha. Müsəlmanıq biz. Bura nə ölkəsidir? Baş alıb gedib öz başına bax. Heç kimi saymayıb. Gedib o zaborun arasından qırıb töküb gedib. 4 gündən sonra da mən gəlmişəm. Oğlum gəlib axşam. Gəlib görür ki, hamısı yerdə. Hadisə 3 gün bundan əvvəl olub da, yəni. Hə, 3 gün bundan əvvəl olub. 3 gündən sonra da gəlmişəm ki, pis gündədir. Mənə zəng çatıb ki, evimi uçuruqlar, dağıdıqlar.